Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aparıcı prodüser Tarix Əliyev Xəzər TV-dən ayrılıb. Lent Azın məlumatına görə prodüser bu barədə həmin kanalın rəhbəri xalq artisti Murad Dadaşova ərizə ilə müraciət edib. Yazıb sizdən xahiş edirəm ki, mənim 07.102.2021 il tarixindən öz istəyimlə əmək müqaviləmə xitam verək işdən azad edəsiniz. Qeyd edək ki, Tolik həmin kanalda hər şey daxil verilişini aparırdı. Murad Dadaşov həmin kanala rəhbər seçiləndən bir müddət sonra sözü gedən veriliş bağlanmışdır.